Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Aziz ve hörmətli tamaşaçılarımız, hoş gördük hər birinizi. Salam aleykum. Hər vaxtınız xeyirli olsun. Bugün mən Məsumə Vəzadənin təqdimatında şəriət hökmləri verilişinə baxırsınız. Ümid edirəm ki, bu verilişimiz sizin üçün faydalı olsun və şəriət hökmlərini öyrənmək üçün gözəl bir fürsət olsun. Əziz və dəyərli qonağımızı sizə təqdim etmək istəyirəm. Nağiyevə Kosər xanım, xoş gəlmişsiniz Kosər xanım. Xoş gördük, təşəkkür edirəm. Çox sağ olun bizim dəvətimizi qəbul edib gəldiyiniz üçün. Bugün çox maraqlı bir mövzumuz var. Xanımlar arasında çox dəbdə olan mövzudur və çox soruşulan suallardan biridir. Ziynət haqqında soruşacaq sizdən. İstəyirik ki, İslam şəriəti cəhətdən bu sualları bizə cavablandırasınız. Ümumiyyətlə, hicablı xanımların və yaxud hicabsız xanımların qadının bəzənməsi şəri cəhətdən icazəlidirmi? Bismillahirrahmanirrahim və bihi nəstəyin. İlk növbədə mən də tamaşaçıları salamlayıram və sizə dərin təşəkkürümü bildirirəm ki, belə bir proqrama dəvət etmişsiniz. Və Allaha həmd olsun ki, dinimizin şəriətini çatdırmaq üçün tamaşaçılarımızın xidmətindəyik. Ziynət mövzusu həqiqətən də qadınların həm qınandığı, həm də çox sevdiyi bir mövzudur. Mən mövzuya daxil olmazdan öncə, yəni sualın cavabını verməzdən öncə istəyirəm bu nöqtəni qeyd edim ki, qadınların öz yaranışında Allah Taala ziynətə, bərbəzəyə meyli onların zatında qoyub. Əgər belə olmasaydı, qadın öz məhrəmini, yəni həyat yoldaşını özünə cəlb etməzdi və həyatları şirin olmazdı. Bu həyatlarına gözəlliyi qatmaq üçün, bir-birini cəlb etmək üçün, sevib-sevilmək üçün məhrəm tərəfindən bu, yəni Allahın fitri bir verdiyi xüsusiyyətdir ki, xanıma qınaq yox, əslində təqdirə layiq və şükür mənbəyidir. Çünki əgər rast gəlmişsinizsə cəmiyyətdə bəzək düzəyə meyli olmayan xanımların sönük və soyuq sanki maraqsız bir həyatı olur ki, ailədə də soyuqluğa səbəb olur. Və ona görə də heç də bunu bir, necə deyərlər, eyb kimi yox, əksinə Allaha şükür etmək üçün böyük bir nemət kimi bilsinlər. Amma qaldı ki, ziynət məsələsinə. Ziynətin İslamda yeri var, yəni şəriətdə öz yeri var ki, 4 hissədən ibarətdir. Haram ziynət, yəni naməhrəmin qarşısında qadının bəzənib düzənməsi, vacib ziynət, yəni həyat yoldaşı üçün bəzənib düzənməsi və müstəhəb ziynət, insanın, yəni qadının Allah qarşısında ibadət üçün bəzənib düzənməsi. Yəni qadın ibadət etməyə gedərkən belə öz ziynət əşyalarından, ətriyyatından istifadə edə bilər. Və mübah ziynət, hansı ki, adi halda qadınların cəmiyyətində olduğumuzda və yaxud evdə və yaxud özümüz üçün dostlarımızın arasında olanda bəzək və düzəkdən istifadə etməyimiz də mübah ziynətlərdən hesab olunur. Qaldı ki, bəzənmək. Bəzənməyin özü neçə cür ola bilər? Geyimin bəzədilməsi, bəzəkli geyimlər, yoxsa qadının makiyaj cəhətdən üzünü bəzəyib düzəməsi. Bir-bir hamısına bəli, açıq və izah edin. Bəli, sözsüz ki, qadının, yəni, örtünməkdə məqsədi budur ki, diqqətləri cəlb etməsin, yəni naməhrəmləri özünə cəlb etməsin. Amma üzü bəzəməyin, yəni çıxarışı budur ki, diqqətlər cəlb olunsun. Bu, İslamın buyurduğu hicabın fəlsəfəsi ilə uyğunluq daşımadığı üçün və sözsüz ki, qadına verilən o zərafəti daha da gözəlləşdirdiyi və cəlb edici etdiyi üçün İslamda icazəli deyil. Yəni, qadın naməhrəmlərin önündə istər hicablı olsun, istər hicabsız olsun, bəzənməsi yəni şəri cəhətdən icazəli deyil. Və bəzən sual da verirlər ki, yüngül makyaj eləsəm bəli, olar, yoxsa yox. Bu yüngül makyaj, deyir, hətta belə sual verirlər, Məsumə xanım ki, xanımlarımız belə sual verirlər ki, bilinməyən makyaj eləsəm olar, yoxsa yox. Əgər bilinmirsə, nə üçün biz bunu edirik? Demək ki, bu az da olunsa bilinir. Bir dəyişiklik yaradır. Bəli, dəyişiklik yaradır və bu dəyişikliyə şəriət icazə vermir. Sadəcə və sadəcə günəş kremləri ki, var,
üzdə elə də böyük bir dəyişiklik yaratmır və onlardan üz dərisini qorumaq üçün və yaxud da qidalandırıcı kremlər ki var, rəngi olmur, onları istifadə etməyin heç bir iradı yoxdur. Amma qalan halda qadının üz, göz, dodaq, qaş nahiyəsində, bəzək kipriyi nahiyəsində və ilaxır çoxdur sayı bəzək kosmetik vasitələrdən istifadə etməsi şəri cəhətdən naməhrəmin önündə icazəli deyil, məhrəm üçün vacibdir və Allahın qarşısına gedəndə bu işi görmək olar, yəni şəri cəhətdən heç bir işqalı yoxdur, naməhrəm görməyəcəksə və dostların arasında da əgər xanımın özünə xoş təsir bağışlayırsə, mübah bir işdir, yəni olsa da olar, olmasa da olar. Bəzən cəmiyyətimizdə belə olub ki, mübahla haramın yeri dəyişilib. Bəli, təəssüflər olsun. Evdə heç bir makyaj istifadə eləmir xanım, amma bayra çıxanda haramla hətta vacibin yeri, bəli. Bəli. Haramla yəni, vacibin yeri dəyişir. Çox təəssüf olsun ki, cəmiyyətdə belədir ki, xanımlar yəni naməhrəmlərin kollektivinə gedəndə bəzənib düzənirlər, amma evdə? Ən yəni belə deyək ki, solğun şəkildə həyat yoldaşının önündə gəzirlər ki, bu İslami cəhətdən yəni düzgün deyil, düzgün hesab edilmir. Qaş haqqında dediniz, qaş ümumiyyətlə xanımın qaş makyajla və belə vasitələrlə qaşının təmizləməsi bir çox soruşulan suallardandır. Bəli. Qaşı təmizləmək, yəni qaşı bir forma vermək. Bu da təmizlik və səliqəyə salmaq. Səliqəyə salmaq, bəli. Bu da mı günahdır, yəni olmaz, İslam buna icazə vermir, ya necədir? Bu, bilirsiniz, ürfə bağlı bir məsələdir. Əgər yaşadığımız cəmiyyətdə bu adi bir haldırsa, qeyri-adi deyilsə, ziynət hesabı olunmursa ki, olunmur, yəni indiki cəmiyyətimizdə. Bəli, çox hallarda ziynət hesabı olunmur. Bəli, bu, yəni xanımların sadəcə təmizlik və səliqəsi hesabı olunur ki, İslamda insanların, müsəlmanların, istər kişi olsun, istər xanım olsun, öz səliqə və təmizliyinə çox əhəmiyyət verir ki, İslam bilirik ki, təmizlik və nəzafət dinidir. Və bu sadəcə Azərbaycan cəmiyyətində təmizlik kimi hesab olunur deyə, əgər çox qeyri-adi bir şəkillərə salınmazsa ki, diqqətləri çox cəlb etsin, normal tərzdə istifadə olunursa, heç bir eybi yoxdur. Kovsar xanım, pressing haqqında sizdən soruşacaqdım. Ümumiyyətlə, indi dəbdə olan bəli, işlərdən biridir. Xanımlar bunu edə bilərmi? Şəriyyətimiz buna icazə verirmi pressingdən istifadə etmək? Bəli. Müxtəlif yerlərdə olur, burun olur, qulaq, dodaq, belə nahiyələrdə olur. Bəli. Pirsing indiki cəmiyyətdə çox istifadə olunan bir şeydir. Düzdür ki, indi insanların əksəriyyəti yəni qərbə baxıb bunu yəni götürürlər. Amma həqiqətdə bu ərəb cəmiyyətində də olan bir şey idi ki, bildiyimiz kimi hətta ayağa bilərziyi taxmaq ki, xal-xal deyə adlandırırdılar. Bu, yəni ərəb cəmiyyətində olan, İslamın müsəlmanların cəmiyyətində olan bir şeylər idi. İki cəhətdən biz buna yanaşmalıyıq. Birincisi görsənən məkanlar, ikincisi görsənməyən məkanlar. Kövsər xanım, inşallah qısa bir fasilədən sonra bu iki mövzuya mütləq toxunaq. Buyurun. Əziz tamaşaçılar, qısa fasilədən sonra yenidən sizə geri dönəcək. Mövzumuz davam edir. Kövsər xanım, pressing haqqında danışırdıq. Bəli. Və sual soruşduq ki, ümumiyyətlə pressingdən müsəlman xanım istifadə edə bilər ya yox? Siz Bəli. Belə vurguladınız ki, əvvəl İslam tarixində xanımlarda olan
Bəli, buna bənzər şeylər bəli olubdu. Bəzək zinət əşyaları kimi bəli. İstifadə olunubdu. Amma iki cəhətdən biz buna yanaşa bilərik qeyd etdik. Yəni fasilədən öncə. İndi də qeyd edirəm ki, bu iki cəhətdən hətta əgər daha geniş baxsaq, üç cəhətdən buna yanaşa bilərik. Zinət olaraq iki cəhətdən görsənən yerlər və görsənməyən yerlər. Məsələn, qulaq kimi yerlər ki, hicabın altında qalır. Piercingdən istifadə etməyin heç bir iradı yoxdur. Amma bir şərtlə ki, yəni bu qərbin təmsil etdiyi, başqa mədəniyyətlərin daşıdığı simvolik şeylər olmasın, zinət əşyaları olmasın ki, məsələn sümük işarəsi, məsələn insan skeletinin kəlləsi bu kimi şeylərdən ki, bəzi simvolik şey, daşıyıcı şeyləri çatdırır insanlara istifadə olunmaması məsləhətdir. Amma adi halqalardır, bu şəkildə görsənməyən yerdə istifadə etməyin eybi yoxdur. Zinət əşyası cəhətdən qeyd edirəm. Bədənə zərər cəhəti də başqadır ki, indi onu da vurğulayacağam. Bir nöqtəni qeyd edeyim. Bu şərtlə ki, əgər xanımlar bunu qulaqlarında əgər istifadə edirlərsə, hicabdan çıxardıb onu göstərməsinlər. Yəni, bəli. Bəzən xanımlar görür ki, hicabı taxırlar, amma sırğanı da hətta bəli, çıxardırlar. Bu düzgün deyil. Düzgün. Bunu da indi vurğulayarıq. Sizin gözəl nöqtələrə toxunursunuz həqiqətən də. Və görsənən yerlərdə, məsələn, burunda piercing daşımaq zinət hesab olunur deyə və qadının üzündə görsənir deyə icazəli deyil şəri cəhətdən. Və hətta bəzən xanımlar qızıldı deyə və qızıla bədənimin ehtiyacı var adı ilə bunu istifadə edirlər. Amma fərqi yoxdur. Qızılı bədənin başqa yerlərində də istifadə etmək olar. Və digər bir cəhəti var ki, biz zinət cəhətdən ikisiyə böldük. Ki görsənən və görsənməyən yerlər. Həyat yoldaşı üçün əgər bu kimi zinət əşyalarından istifadə olunsa və başqa mədəniyyətləri, yəni bizə simvolik hansısa bir işarələri olmasa, bu yəni şəri cəhətdən iradı yoxdur. Və zinət cəhətdən dedik ki, zahirdə bilinərsə şəri cəhətdən işğalı var, amma digər cəhətdən də piercingi taxmaq üçün bilirik ki, bədənin bəzi nahiyələrində deşmək lazımdır dərini. Əgər bədənə zərəri və əziyyəti olmazsa, icazəlidir. Çünki hətta biz dünyada baxırıq ki, piercingdən aşırı həddə, ifrat həddə istifadə edən ölkələr var ki, şeytan pərəslər daha çox bundan istifadə edirlər ki, yəni müsəlman qadının istifadəsi bu həddə olmamalıdır. Keçirəm başqa suala. Bəli, buyurun. Xanımların ətriyyatdan istifadə etməsi. Ümumiyyətlə, bir xanım ətir vurub çölə çıxması. Bu, İslamda hökmü nədir bunun? Şəriət cəhətdən hökmü nədir? Bəli, ətriyyatdan sözsüz ki, cəmiyyətdə çox istifadə olunur və əksəriyyət də bu, yəni İslamın buyurduğu nəzafət bəhslərini irəli sürür ki, İslam deyir ki, ətriyyatdan istifadə olunsun, Peyğəmbərdən müstəhəb bir yəni iş kimi bizə gətirib gəlib çatıbdır. Bu Peyğəmbər sünnəsidir və hətta Peyğəmbər yəni ətriyyatdan istifadə etməyi çox sevirdi kimi hətta amilləri. Bəli, bizə çatdırırlar və bu kimi dəlilləri qadınlar irəli sürərək ətriyyatdan cəmiyyətdə istifadə etməyə çalışırlar. Halbuki ətriyyatdan buyurulan hədislər əsasən bildiyimiz kimi kişi cinsində gəldiyi üçün, yəni cəmiyyətdə istifadəsi kişilər üçün nəzərdə tutulur. Amma qadınlar üçün bilinməməlidir naməhrəm tərəfindən. Yəni belə olmasın ki, xanım bir bəyin yanından keçərkən, bəy onun ətrinə valeh olsun və dönüb onun arxasıca da bir baxsın. Bilirik ki, ətriyyat yəni insanda bəzi hissləri oyada bilər, bu qabiliyyətə malikdir və hətta həyat yoldaşının müqabilində istifadəsinə təkid olunub. O yüzden de ətriyyatı xanımlar nəzərlərində olsun ki, təmizliklə, bədəndən xoş iyi gəlməsi ilə ətirdən istifadəni səhv salmasınlar. Yəni biz elə riayət edə bilərik ki, indi antiprispirant bəzi şeylər var ki, onlardan istifadə ilə insan öz təmizliyini və səliqəsini bərpa edə bilər. Lazım deyil ki, çölə çıxanda mütləq ətirdən istifadə olunsun. Hətta bizim şəriətimizdə ərindən başqası üçün ətir istifadə edən xanımın
Yəni qüslü də var ki, yaxşı olar ki, həmin şəxs, yəni müstəhəbdir ki, qüsl versin. Ki bu işi gördüyünə görə və ətri naməhrəmlərin müqabilində istifadə etmək, onların diqqətini cəlb etmək şəri cəhətdən icazəli deyil. Amma evdə və bəli, evdə və özü üçün və namazda necə ki əvvəldə qeyd etmişdik, bu əksinə bəyənilən bir işdir. Çox sağ olun Kövsər xanım, təşəkkür edirəm. Əziz izləyicilər, qısa bir fasilədən sonra yenidən qayıdacaq. Hörmətli tamaşaçılar, mövzumuz davam edir. Kövsər xanım, ətir haqqında söhbət edirdi. Bəzən xanımlar, əsasən də dindar və hicablı xanımlar bu məsələlərdən yanlış çıxarış edirlər. Belə başa düşürlər ki, ümumiyyətlə xanım ətirdən istifadə etməsin və hətta olub ki, xanım bayıra çıxdıqda çox pis qoxular gəlir və bunu da deyir ki, İslam ətirdən istifadə eləməyə icazə vermir. Bəli. Bu haqda biraz danışardınız. Ümumən, Məsumə xanım, bizim başımıza nə bəla gəlirsə bir müsəlman olaraq ya ifrat ya da təfritdən gəlir. Bəli. İslam isə mötədillik dinidir və orta xətti saxlamaq lazımdır. Və ətriyyat da bu kimi məsələlərdəndir. Bəziləri həddindən artıq istifadə edərlər və yersiz istifadələrlə fəsada doğru yəni insanları çəkərlər və bu biz qeyd etdiyi ki, düzgün deyil. Amma İslamın şəriətinə baxsaq, qanunlarına baxsaq, baxın, qüsulların olması, təharət məsələləri və hətta ayaq yolunun ən kiçik qaydalarına belə uyğun hökmlər və qayda qanunlar var, ədəbləri var. Məhz burdan biz görürük ki, İslam təmizlik və nəzafət dinidir və bizim təmizliyimizə diqqət etməyimiz məhz səbəb olacaq ki, bizdən elə xoş qoxu gəlsin. Və ətirdən də istifadə üçün əvvəldə də biz qeyd etdik ki, haram istifadə var, çünki zinət qismindədir bu da. Haram istifadə var və vacib zinətlər var. Eyni zamanda qeyd etdik ki, müstəhəb və mübah var. Biz bunları qeyd etdik və vurğuladıq. Naməhrəmin müqabilində istifadəsi, yəni düzgün deyil İslamın nöqteyi nəzərdən. Amma bu o demək deyil ki, möminə bir xanımdan, müsəlman bir qadından namünasib bir qoxu hiss olunsun. Yəni çox üzr istəyirəm, açıq desək tər qoxusu və yaxud da yemək qoxusu. Tələsik olanda olur belə istisnai hallar, amma ümumilikdə müsəlman qadın öz paltarının təmizliyinə diqqət yetirsə, bədəninin təmizliyinə diqqət yetirsə, zaten bu kimi hallar baş verməz. Və öz həyat yoldaşının müqabilində əksinə, yəni öz həyat yoldaşına xoş gələn, onu cəlb edən ətriyyatdan istifadə etsə, nə gözəl olar. Və tövsiyə olunur. Bəli, tövsiyə olunur. Bu, yəni, yenə də ifrat və təfrit məsələsi baş verməməlidir. O məkanda ki, istifadə etmək lazımdır, zəruri bir iş kimi buna yanaşmalıyıq və Peyğəmbərin dediklərinə diqqət yetirməliyik. Məxsusən də biz müsəlman qadınlar ki, cəmiyyətdə hicabın təmsilçisi kimi tanınırıq, örnək kimi hesab olunuruq və istədik və istəmədik insanların gözündə artıq hər şeyi bizim aşınımızla ölçməyə başlayırlar ki, əgər məsələn müsəlman düzdürsə, hicablı xanım filan şeyi filan eləməzdi. Bu kimi hallar baş verir və bizdə belə bir hal olmasın ki, hətta öz olduğum, qadınların içində olduğumuz bir cəmiyyətdə ikrah hissi yaransın onlarda ki, bəs müsəlman qadını hələ belədir ki, natəmizlik hiss olunur filan. Biz bu məsələlərə çox diqqətlə yanaşmalıyıq. Və ifrat, təfrit etməməliyik ki, dinimizdə də qeyd etdik ki, Peyğəmbərin hətta
ətriyyatı çox sevdiyi, yaxşı bir sünnə kimi bizə qoyduğu vurğulanıbdır. Amma xanımlar sadəcə bu yaxşı sünnəni naməhrəm qabağında qarşısında diqqət yetirməlidirlər. Çox sağ olun. Keçirəm obrisi suala. Bəzən görürük ki, hicablı xanımlar saçlarını arxadan donqar formada yığırlar və şişirdirlər. Və elə bilirlər ki, bu normal bir haldır. Şəriətdə bunun hökmü nədir? Bu haqda danışardınız. Hətta Məsumə xanım, nəinki saçlarını, yəni geyim tərzi olaraq, hətta biz normal hicab mağazalarında hal-hazırda, yəni bonelərlə ki biz yəni hicabın altından taxdığımız geyim ki var, bonelərin altında maçalka olan xüsusi boneler var ki, bəli, başın yuxarı nahiyəsini şişirtsin. Əgər bu şəkildə olsa ki, çox qeyri-adi tərzdə bunu şişirdirlər, qaldırırlar ki, diqqəti cəlb eləsin, saçın həcmi bilinsin, bu şəri cəhətdən icazəli deyil. Yox, amma bir yandan da onları nəzərə alaq ki, məsələn, bir xanımın saçı öz saçıdır və normal tərzdə altdan yığıb. Buna da çox ifrat dərəcədə yanaşmayaq ki, sən böyük günah eləmişsən, sən saçın bilinir filan. Zaten normalda hamı bilir ki, xanımda, əksər xanımlarda saç uzun olur və saçlarını toplayırlar, daha sonra hicab geyimini taxırlar. Yəni, nə bunu çox çətin tutmayaq ki, bəzi yəni, müsəlman xanımlarla, möminə xanımlarla rastlaşa bilərik ki, cəmiyyətdə bu cür ifrat dərəcədə yanaşmalarla ki, məsələn, balaca bir saçı altdan yığmaqla tez deyirlər ki, sən günah elədin filan. Yox, bu qeyri-adi adi şəkildə dəvə donqarı kimi bunu etsələr, sözsüz ki, bu şəri cəhətdən də həm diqqəti cəlb edir, həm kənardan yaxşı görsənmir və naməhrəmlərdə də bu cür təsəvvür yarada bilər ki, xanımın saç həcmini və görünüşünü düşünə bilərlər və şəri cəhətdən bu icazəli deyil ki, geyimlər vasitəsilə və yaxud saç vasitəsilə bu cür edəsən. Amma normal halda xanımlar öz saçlarını toplayırlarsa və normal tərzdə hicab taxırlarsa heç bir işqalı və iradı yoxdur. İfrat təfritdən danışdınız. Bəzən xanımlar ziynət məsələsində çox ifrat edirlər. Belə ki, hətta hicabların üstünə, geyindiyi hicabın üzərinə çox bərbəzəyə istifadə edirlər, daşqaş və yaxud cəlb edici Bəli. Ziynətlərdən istifadə edirlər. Hətta bəzən görmüşük ki, xanımlar istifadə etdikləri qızıl sepləri belə hicabın üstündən taxırlar ki, bu daha gözəl görünsün. İslam şəriətində bunun hökmü nədir? Ümumilikdə, Məsumə xanım, ziynət dedikdə, yəni cəlb edən, diqqəti cəlb edən, gözəlləşdirən şeylər ki, biz qeyd elədik, bunlar hamısı, yəni əvvəldə də vurğuladığımız kimi məhrəm şəxslər üçün və xanımların arasında olan şeylərdir, lazım olan şeylərdir. Əgər biz hicabın üstündən bir gül taxsaq, daş qaşları taxsaq, daha hicabın əsl hədəfindən uzaqlaşmış oluruq. Yəni, diqqəti cəlb etmiş oluruq və şəri cəhətdən də bu kimi şeylər icazəli deyil. Söhbətimiz davam edəcək, əziz tamaşaçılar. Çox sağ olun. İnşallah qısa bir fasilədən sonra yenidən daha çox izahat bu haqda sizdən istəyirik. Əziz izləyicilərimiz, qısa bir fasilədən sonra şəriət hökmləri verilişi davam edəcək. Tamaşaçılar, verilişimiz davam edir. Kövsər xanımdan istəyirik ki, sualın davamını cavablandırsın bizim üçün. Buyurun, Kövsər xanım. Biz ziynət barəsində danışdıq ki, hicabın üzərindən və yaxud da geyimin üzərindən onu ziynətləndirməyin, yəni məhz hicabın öz fəlsəfəsi ilə, hicabın öz hədəfləri ilə ziddiyyəti var.
və gözəlləşdirən, zinətləndirən hər bir şeyin ki, məsələn, qeyd etmişdik, üzün makyaj olunması, qızıl zinət əşyalarından istifadə hansı yerlərdə icazəlidirsə, bu şeylər də yalnız o yerlərdə icazəlidir. Və naməhrəm önündə, yəni icazəli deyil. Çünki diqqəti cəlb eləyir və cəzabiyyət yaradır. Ümumilikdə ötən dəfə də söz vermişdim, hicabın öz fəlsəfəsinin sırasında bir çox şeylər sadalamaq olar və hətta bir neçə proqram danışmaq olar, amma ümumilikdə insanların o düşündüyü düşüncə ki var, hicab yəni məhdud edir, xanımı azadlıqdan məhrum edir, amma mən istəyirəm deyim ki, hicab azadlıq verir xanıma. Yəni hicab bahis olur ki, xanımdan cinsi sui-istifadələr olunmasın, xanımın öz şəxsiyyətinə, düşüncələrinə dəyər verilsin cəmiyyətdə. Nəinki xanımın vücuduna. Hicab insanlara bunu çatdırır ki, yəni sən mənimlə öz həddivi bilməlisən, mənə bu qədər yaxın gələ bilərsən, mənimlə bu cür danışa bilərsən. Bütün qaydaları sanki cəmiyyət üçün biz tərtib və təşkil edirik ki, öz qeymimizlə sən mənimlə necə davranmalısan. Yəni fəlsəfəsi sırasında bu da var və qadının öz aramlığı, ailəsinin möhkəmliyi, cəmiyyətin fəsaddan qorunması, gözəl insan tərbiyə etməsi üçün hicabın çox böyük bir mahiyyəti var ki, fəlsəfələrində qeyd olunub. Ən əsas da qadının öz psixoloji aramlığını qoruyur hicab. Yəni, insan qırağda nə qədər qapalı olursa, həmin o zinətləri də məhz ailə tərkibində və daxilində icra edir və gözəl, daha mehriban, daha isti bir münasibətə nail olur. Çox sağ olun Kövsər xanım. Söhbətimizin son dəqiqələrində istəyərdim ki, mövzunu yekunlaşdırasınız və söhbət eləyəsiniz. Buyurun. Biz bugün ümumilikdə zinət barəsində danışdıq ki, bu xanımların ən çox sevdiyi bir mövzu idi və bəzənməyin həddi hüdudu naməhrəm önündə və ailə daxilində. Piercing barəsində qeyd etdik ki, ən çox gündəmdə olan mövzulardan və suallardandır. Ətriyyatdan istifadə necə olmalıdır xanımların cəmiyyətdə və saçın yəni şişirdilməsi hicab altından və bunun üçün müxtəlif vasitələrdən istifadə olması nə dərəcədə düzgün və eyni zamanda da geyimin üzərini zinətləndirmək İslam cəhətdən qəbuldur, icazəlidir, yoxsa yox. Bütün bunlardan danışdıq və inşallah ki, gələcək proqramda da yəni buna bənzər bir suallar olsa, biz cavablandırmağa hazırıq Allahın izni ilə. Çox sağ olun. Dəvətimizi qəbul etdiyiniz üçün təşəkkür edirəm. Son bir dəqiqə qalıb, əgər nəsə əlavə etmək istəyirsə, buyurun. Mənim ümumilikdə hər iki tərəfə, həm təbliğatçı xanımlara, həm də İslamda yeni olan, hicabla yeni tanış olan xanımlara və yaxud da hətta hicabla tanış olmayan yəni xanımlara son olaraq bunu demək istəyirəm ki, istər yəni fəlsəfəsini bildiyi, istərsə də fəlsəfəsini bilmədiyi, şəriət hökmləri Allahın tərəfindən qoyulan bir qanunlardır ki, hədis və Qurandan çıxarış olunub və bizi yaradan Allah olduğu üçün bizim təbibimiz də Allahdır. Allah ən gözəl şəkildə bilir ki, biz nəyi nə cür istifadə etmək, necə ki, biz insanlar hətta bir cihaz düzəldəndə onun istifadə qaydası üçün bir kitabça qoyuruq üzərində ki, düzgün istifadə olunmadığı zaman vaxtından tez körlanır. Məhz şəri məsələlər də bunun üçün Allah tərəfindən qoyulub ki, biz yaşayış tərzimizi də Allahın dediyi qanunlara əsasən tərtib və təşkil edək. Və mütləq ardıcan getsinlər. Bilmirlərsə, yəni maraqlansınlar və bilirlərsə daha dərindən öyrənməyə çalışsınlar və əməl etməyə çalışsınlar. Çünki əgər insan şəriəti bilməsə, yəni bir ömür yaşadığı surətdə hətta ibadət etsə belə, bəzən ibadətləri puça getmiş olur və bəzən haramın mürtəqib olmuş olur. Bəzən hətta öz məhrəmi ona haram ola bilər, əgər hər hansı bir hallar baş versə şəri cəhətdən. O yüzden də şəriətin ardıcan geçsinler. Yani şəriəti yüngül tutmasınlar inşallah. İnşallah. Çox sağ olun. Təşəkkür edirəm. Siz sağ olun. İnşallah ki bu dediklərimizə özümüz də əməl edib və bunları həyatımızda sözsüz ki başda biz özümüz əməl etməliyik ki sonra sözümüzün də təsiri olsun insanlara. Kövsər xanım çox sağ olun. Siz sağ olun. Təşəkkür edirəm. İstifadə etdiyiniz sizdən. İnşallah ki gələn verilişlərdə yenə də sizlə görüşə bilək. Əziz izləyicilərimiz, hamınızdan təşəkkür edirəm bizi izlədiyiniz üçün. İnşallah gələn verilişlərdə görüşənə dək. Sağ olun, Allah əmanət olun.